14 yaşlı şagird məktəbdən evə qayıdarkən qaçırılıb. Hadisə Beyləqan rayonunun Qarallar kəndində baş verib. Belə ki, 2008-ci il təvəllüdlü qızın anası iddia edir ki, övladı həmkəndlisi tərəfindən evlənmək məqsədi ilə zorla qaçırılıb. Onun sözlərinə görə, hadisə 2 gün əvvəl günorta saatlarında orta məktəbin yaxınlığında baş verib. Saat 2-nin yarısında dərsdən çıxıb, 6-cı saatda. Çıxıb gəlib yolda götürüb basıblar maşına, məktəbli formasında, sumkada götürüb aparıblar. İki nəfər olub. Hadisəni eşidən kimi qızın yaxınları dərhal polisə məlumat veriblər. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupunun baş inspektoru Aslan Qiyaslı Xəzər xəbərə bildirib ki, məktəblinin tapılması istiqamətində əməliyyat tədbirləri keçirilib. Beyləqan rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi tədbirlərlə qaçırılan 14 yaşlı məktəbli qız tapılıb. Hazırda faktla bağlı cinayət işi başlanılıb, hadisəni törədən şəxslər barəsində istintaq hərəkətləri davam etdirilir. Hazırda hadisənin təfərrüatları araşdırılır. Şamxal Adıgözəlov, Ömər Xıdırov, Loğman İsmailov, Xəzər Xəbər.